كل مشكلة وراها مال أو جاه، مال أو جاه. وإن طائفتان من المؤمنين اقتتلوا فأصلحوا بينهما، فإن بغت إحداهما على الأخرى فقاتلوا التي تبغي حتى تفيء إلى أمر الله، فإن فاءت فأصلحوا بينهما بالعدل وأقسطوا، إن الله يحب المقسطين. إنما المؤمنون إخوة فأصلحوا بين أخويكم واتقوا الله لعلكم ترحمون. يا أيها الذين آمنوا لا يسخر قوم من قوم عسى أن يكونوا خيرا منهم، ولا نساء من نساء عسى أن يكن خيرا منهن، ولا تلمزوا أنفسكم ولا تنابزوا بالألقاب، بئس الاسم الفسوق بعد الإيمان، ومن لم يتب فأولئك هم الظالمون. Bütün mübahisələrin arxasında yalnız mal və məqam, şan-şöhrət problemi var. Hazırki mübahisələrə nəzər salsaq, ya mal davasıdır, ya da məqam. Qonşular arasında, şəriklər, varislər, dövlətlər arasında bütün problemlərin arxasında ya mal, ya da məqam məsələsi durur. Əgər bizdə güzəşt prinsipi olsa, problemlərimizi həll edərik. Güzəşt anlayışı. Sənin xeyrin var, mənim xeyrim var. Sənin haqqın var, mənim də haqqım var. Sən başa düşürsən, biz də başa düşürük. Elə isə mənə heç nə verməyərək hər şeyi özünə götürə bilməzsən. Özünə bir şey götürüb mənə də bir şey verməlisən. Yaxud mən səni heç nəsiz buraxaraq hər şeyi özümə götürə bilmərəm. Əgər mən özümə də nə isə götürüb sənə də nə isə verirəmsə, bu zaman nə baş verir? İttifaq ortaya çıxır, ülfət və məhəbbət yaranır. Lakin xeyr, hamı hər şeyi özünə götürmək istədiyi zaman nə olur? Parçalanma ortaya çıxır. Ayədə deyilir, onların arasını islah edin. Əgər onlardan biri digərinə qarşı təcavüz edərsə, təcavüz edənlə o Allahın əmrinə qaydana dək vuruşun. Uca Allah demir ki, onu öldürün, deyir ki, vuruşun. Yəni ona üstün gəlin ki, qoy o öz yoluna dönsün. Öldürməklə döyüşmək arasında fərq vardır. Deyilmir ki, öldürün, deyilir ki, döyüşün. Yəni qalib gəlin və məcbur edin ki, o haqqa qayıtsın. Əgər haqqa gələrsə, lazımi ədalətə mane olan əvvəlki zülmü etməzsə nə edin? Ayədə deyilir, hər ikisinin arasını ədalətlə düzəldin. Öncəki zülm, əvvəlki müxalifət hərəkət yalnız zülm edənin düzəldilməsinə səbəb deyil, xeyr, hər ikisinin. Ayədə nə deyilir? Ədalətlə hər ikisini islah edin və ədalətli olun. Sözsüz ki, Allah ədalətli olanları sevər. Haqq yolunu tutsa ədalətli olar, haqsızlar isə doğru yoldan azanlardır. Başqa bir ayədə deyildiyi kimi, doğru yoldan azanlar isə cəhənnəm üçün odun olacaqlar. Bəli, bunlar zalimlardır. Uca Allah ayədə buyurur ki, Allah ədalətli olanları sevər. Yəni qərarlarında adil olanları, öz əleyhlərinə olsa belə haqqı qəbul edənləri. Sonra Uca Allah ayədə qardaşlığı pozan 6 qapını bağlayır. Rəbbimə and olsun ki, bu ayənin bu məqamında ecaz vardır. Çünki qardaşlığı dağıdan 6 iş vardır ki, sülh və islahatdan sonra Uca Allah məhz bu qapını bağlamağı, bu 6 qapını bağlamağı əmr edir. Elə isə dinimizdə hər bir işin həlli vardır, ey sevimli qardaşlarım. Hər bir iş həll olandır. Ardınca Uca Allah buyurur ki, ey iman gətirənlər, bir qövm başqa bir qövmü məsxəriyə qoymasın. Sonra buyurur ki, bir-birinizə tənə vurmayın. Sonra deyir ki, bir-birinizi pis ləqəblərlə çağırmayın. Sonra buyurur, zənnin bəzisi günahdır.
Sonra isə deyir ki, bir-birinizi güdməyin. Sonra da buyurur ki, bir-birinizin qeybətini qırmayın. Bəli, qardaşlar, bu 6 işi uca Allah sülh barədə danışandan sonra əmr edir. Həqiqətən biri-birini sevən insanlar arasındakı əksər mübahisələr və qarşıdurmalar məhz bu 6 səbəblə baş verir. Beləliklə, uca Allah müsəlmanlar arasındakı islahatdan danışandan sonra bu 6 şərrin qapısını bağlamağı əmr edərək onları vacib edir. Elə isə bütün məsələlər çözüləndir, ey sevimli qardaşlarım. Lakin necə olur ki, bizim əlimizdə bu Qur'an, bu sünnə var, bu boyda xəzinəyə sahib olduğumuz halda biz hazırki vəziyyətdəyik. Bilirsinizmi niyə? Çünki tələb olunan səbəblərdən tutulmadığına görə əvvəla biz ağıllara sərmayə qoymalıyıq. Labüddür ki, bizdə düşünən başlara sərmayə qoyub onları müsəlman ölkələrində məskunlaşdırma ənənəsi olsun. Bu ümmətin zəifliyinin ən böyük səbəbi zəkaya, beyinə əhəmiyyət verməməkdir. Bir kəlmə. Bizdə beyinlərə sərmayə qoymaq qaydası formalaşdırılmalıdır. Biri-birinə etibar etmək ənənəsi, zəifliyin ən böyük səbəblərindən biri də biri-birimizə olan etibarın qoparılmasıdır. 2 səhih mənbədə rəvayət olunduğu kimi, sizdən biriniz özü üçün istədiyini qardaşı üçün də istəmədikcə iman gətirmiş olmaz. O cümlədən istişarə, məşvərət ənənəsi. Elə adam var ki, heç vaxt məsləhətləşməz. Onun bütün işləri xətaya dönəcəkdir. Məşvərət edən isə uduzmaz. Uca Allah nə buyurur? O kəslər ki, işlərini öz aralarında məşvərətlə görərlər. Həmçinin Uca Allah öz Peyğəmbərinə sallallahu aleyhi və səlləm əmr edərək buyurur. Görəcəyin işlər barədə möminlərlə məsləhətləş. Bəli, qardaşlar, bu işlər ümmətin izzət qaynaqlarıdır. Ümmət bu qaynaqların üzərində hərəkət edərsə, güclənər və izzətlənər. Lakin işimiz, gücümüz bu olduqda ki, filan kəsdən ehtiyatlı ol, bəhmən kəsdən uzaq dur, filan kəslə gəzmə. Subhanallah. Ayədə nə deyilir? Həqiqətən möminlər qardaşdılar. Beləliklə bizim əlimizdə bütün problemlərə qarşı ən aydın üslubda və konkret şəkildə bildirilmiş həll yolları vardır. Və bizə yaraşan odur ki, bütün problemlərimizi məhz dinimizin yolları ilə çözək. Və bilmək lazımdır ki, kafirlər bizə nümunə deyirlər. Bəli, ola bilər ki, onlar dünya həyatının zahirindən nəsə bilsinlər. Dünya həyatının zahirindən də anlayıblar ki, birliksiz qüvvət olmaz, zəkasız qüvvət olmaz, məşvərətsiz qüvvət olmaz və s. Onların həyatın zahirindən anladıkları da budur. Bununla yanaşı Rəbbimiz Quranda buyurur ki, ey iman gətirənlər, həqiqətən müşriklər murdardılar. Baxın, bu Qur'anın bir ecazıdır, oxunur və tilavət edilir. Hamıya məlumdur ki, murdar şeylə, nəcislə yalnız zəruri hallarda təmas və rəftar edilər. Və Uca Allah bizə xəbər verir ki, müşriklər murdardılar. Və biz də yalnız zərurət hallarında onlarla təmas edirik. Siz ecaza və gözəlliyə bir baxın. Kimsə ehtiyacı olmadığı halda ayaq yoluna gedərmi? Ağıllı adam deyərmi ki, mən ora gedib orada biraz oturmaq istəyirəm? Ey əzizlərim, onlarla yalnız zərurət miqdarında ünsiyyət qurarıq. Əsla onlara zülm etmərik, yalan danışmarıq və lazımdır ki, onlarla ünsiyyət zamanı həyatımızdakı dinin gözəlliklərini onlara göstərək. Əgər biz müsəlmanlar İslamı doğru təmsil etsək, qeyri-müsəlmanlar da İslama girəcəklər. Sadəcə təmsil etsək. Müsəlman kimi yeriyək, müsəlman kimi baxaq, müsəlman kimi geyinək, müsəlman kimi səfər edək və salam. Qeyri-müsəlmanlar İslama girəcəklər. Lakin müsəlmanlar diqqət etmirlər. Allah onlara bir xəzinə verib. Ancaq bunlar o xəzinədən xəbərsizdirlər. Xəzinə